Şuşa, Qarabağın dünəni, bugünü, sabahı adlı layihə. Sən sual verəcəksən, mən də bilməyəcəm adlı lətifə. Azərbaycanın əzəli torpağı olan Qarabağ, bənzərsiz və zəngin folklor məkanıdır. Bu ərazilərə aid istənilən folklor mətni, özündə bölgənin etnografiyası, dili, tarixi, məişəti, coğrafiyası haqqında informasiya daşıyır. Qarabağın qədim türk yurdu olduğunu, onun hər daşında, torpağında türkün izi olduğunu folklor nümunələri bir daha təsdiq edir. İşğaldan azad edilmiş Cəbrayıl, Füzuli, Zəngilan və Qubadlı rayonlarımızın sakinlərindən vaxtilə toplanmış folklor örnəklərimizin bəzilərinə nəzər salaq. Bu nümunələr arasında əfsanələr, nağıllar, miflər və lətifələr xüsusi yer tutur. Lətifələrə nəzər saldıqda görürük ki, onların real folklor personajı kimi tanınan Abdal Qasım adlı çox sayda lətifə yaradıcısı və iştirakçısı var idi. Xüsusilə bugün haqqında danışacağım Abdal Qasım Qarabağ bölgəsində tanınan şəxslərdən olub. Ağdamın Abdal kəndindən olan Abdal Qasım qonaqpərvər, səxavətli, hazır cavab, hiyləgər və qoçaq bir adam idi. Bərdə rayon Bəcravan kənd sakini 1953-cü il təvəllüdlü Səfiyev Zakir İslamoğlu tərəfindən söylədiyi lətifəyə görə bir gün Abdal Qasıma xəbər çatır ki, bəs Avropadan Hazır Cavablar klubundan nümayəndə gəlib. Siz də gəlin, orada iştirak edin. Qasım deyir ki, mən iştirak eləyərəm, amma bu şərtlə ki, birinci sualı mən verim. Deyirlər ki, yaxşı. Nəysə, gələn adamla Abdal Qasımı qabaqlaşdırırlar. Tərcüməçi Avropadan gələnə deyir ki, Abdal Qasım Hazır Cavablar klubuna daxil olmağa razıdır. Amma bu şərtlə ki, birinci sualı o versin. İkinci sualı siz verəsiniz. Birinci sualın qiyməti 5 manat, ikinci sualın qiyməti 3 manat. Avropalı hazır cavab deyir. Abdal Qasım sualı verir, Avropalı cavab verə bilmir. Cavab verə bilməyəndə Qasım deyir. Hə, razıyam, ver beşliyimi. 5 manatı alır, alandan sonra pulu xırdalayır. 3 manatını geri qaytarır. Avropalı deyir, sən neynirsən? Abdal Qasım deyir, sən də sual verəcəksən, mən bilməyəcəm. Elə bəri başdan 3 manatını ala.